Göz sağlamlığının qayğısına qalmaq həmişə vacibdir, lakin xüsusi yayda artan, xüsusən də yayda, artan günəş aktivliyi və ultrabənövşəyi şualar görmə qabiliyyətinə əhəmiyyətli zərər verə bilər. Keyfiyyətli gün eynəklərindən istifadə və düzgün qulluq müxtəlif zərərlərinin qarşısını almağa və görmə qabiliyyətini qorumağa kömək eləyəcək. Mütəxəssislər bildirir ki, günəş onun şuaları sudan, qumdan və digər sətlərdən gözə əks olunduqda mənfi təsir göstərə bilər. Bu, fotokeratit adlanan bir vəziyyətə səbəb olur. Günəş də iltihab yaradır, xüsusən də buynuz qişaya zərər verir. Bunun qarşısını almaq üçün müntəzəm olaraq gün eynəyi taxmalısınız. Şüşə və plastik bir ərintidən linzaları seçmək məsləhətdir. Həmçinin yanma və sancma kimi mənfi simptomlar İstilik və bunun üçün vasitə kondisioner səbəbilə meydana gələn quru gözlərdən qaynaqlana bilər. Quru göz sindromunun inkişafının qarşısını almaq üçün bu cür simptomları göz ardı etmək olmaz. Problemin qarşısını almaq üçün oftalmoloqlar hialuron turşusu əsasında nəmləndirici damcılardan istifadə etməyi məsləhət görür. Oftalmoloqlar əslində, çox şey tövsiyə edirlər, amma ən effektivi nəmləndirici damcılardır. Hətta yayda otlar, ağaclar aktiv şəkildə tozlandığı üçün müxtəlif allergik reaksiyalara səbəb olur. Bəzi insanlarda bu, göz yaşı və qızartıların artması ilə nəticələnir. Belə hallarda həkim məsləhəti ilə antiallergik dərmanlar qəbul etmək və gözlərinizə damcı damlatmaq lazımdır.